Dedik ki, günahlar nədir? Günahlar növbə növdür. Bəziləri böyükdür, insanı, yəni elə günahlar var ki, insanı İslamdan çıxarır. Elə günahlar var ki, böyükdür, amma İslamdan çıxarmır, dindən çıxarmır sahibini. Və elə günahlar var ki, kiçik günahlardır onlar. Və bu kiçik günahların üzərində israr etmək təhlükəlidir. لِأَنَّ الذَّنْبَ الصَّغِيرَ يَجْتَمِعُ مَعَ مِثْلِهِ حَتَّى يُظْلِمَ الْقَلْبِ Çünkidir bu kiçik günahlar elədir ki, bir-birinin üzərində cəm olur, hətta deyir, qəlbi qaraldır. Qəlbi qaraldır. Kiçik olmasına baxmayaraq, qəlbi bürüyür. Kəmə qalin nəbiyyü sallallahu aleyhi ve sellem, necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, اِنَّ الْمُؤْمِنَ اِذَا اَذْنَبَ كَانَتْ دُقْتَةٌ سَوْدَاءُ ف۪ي قَلْبِهِ Mömin deyir, bir günah işlətdikdə onun qəlbinə bir kiçik qara nöqtə düşər. Kiçik qara nöqtə düşər. فَاِنْ تَابَ وَنَزَعَ وَاسْتَغْفَرَ سُقِلَ قَلْبُهُ Əgər o deyir, tövbə edərsə və o günahdan uzaqlaşar və bağışlanma diləyərsə, onun günah, qəlbi deyir, parlayar. Həmən o qara nöqtələrdən təmizlənər və qəlbi parlayar. Ey mislə zücəc, yəni bir ayna kimi. Bir ayna kimi, bir şüşə kimi qəlbi parıldayar, nöqtələrdən təmizlənər. Va in zədə zədət. Amma yox deyir, tövbə eləməsə, bağışlanma diləməsə, baxmayaraq ki, birinci o qara nöqtələrdir, balaca-balaca, kiçik günahlar, onlar deyir, artarlar. O qədər artarlar ki, deyir, hətta deyir, qəlbi boyayarlar, qəlbə hökmranlıq edərlər, kiçik günahlar. Allah. Amin. Və lidəlikə yəqulu qailul həkim, ona qədər deyir, hikmətli bir deyir, deyəndir, deyib ki, şair, deyir ki, Xallid zunubə səğirəha və kəbirəha fəhüvəttüqa və əsnə kəməşi fəvqə ərdiş şəvki yəhzəru mə yara lə təhkirənə səğirətən innəl cibələ minəl xasa. Deyir ki, sən deyir, günahın kiçiyini də, böyüğünü də deyir, tərk elə, bu deyir, təqvadır. Bir deyir, qorunmaqdır. Günahın böyüyü də, kişiyi də deyir, tərk elə. Tikanlı bir yerdə gəzən kimi davran ki, o deyir, hər gördüyündən deyir, neyir? Çəkinir. Yəni, tikanlı yerdə gəzən neyir? Əgər bir tikanlı, bir təhlükəli bir şey görərsə, ehtiyatlanar, onun üzərinə basmaz. Düzdürmü? Sən də deyir, o cür et. Və günahların deyir, kiçiklərinə də deyir, yuxarıdan aşağı baxma, həqir görmə günahın kiçikliyini. Həqiqətən deyir, dağlar kiçik daşlardan ibarətdir. Dağlar, böyük dağlar kiçik daşlardan ibarətdir. Ona görə günahın kiçikliyinə sən aldanma. Günahın kiçikliyini həqir görmə, balaca görmə. Sən deyir, dağlara bax, yəni dağlar kiçik daşlardan ibarətdir. Və həmçinin sələflərdən bu haqda bir çox ibrətli sözlər var. Bəziləri deyir ki, yəni sən günahın kiçikliyinə baxma, günahı kimə qarşı etdiyinə bax. Kiçik də olsa, böyük də olsa Allaha qarşı edirsən bu günahı. Ona görə yəni kiçikdir deyib, ihmalkar davranma. Kiçiklər böyüyər, böyük olar. Və hədihi səğair ləhə mükəffiratun kətira. Həmən bu kiçik günahları deyib, bağışlayan, yəni onları silinməsinə səbəb olan bir çox yəni, əməllər var. Onlardan biri odur ki, kiçik günahların bağışlanması səbəb, həmən o kiçik günahdan sonra hər hansı bir yaxşılıq etmək, yaxşı bir əməl etmək ki, həmən o günahı silsin. Yəni, əgər sən günahdan sonra, söhbət kiçik günahlardan gelir, əgər bir yaxşılıq eləyərsənsə, yaxşı əməl eləyərsənsə, həmən o günah silinər. Və qad yəqa l-insanu fi səğira fəyərkə rəkətəyn fəyəmxullahu dəmbəhu. Məsələn, deyir, insandır, ola bilsin, günaha düşər, bir kiçik bir günaha düşər, sonra deyir, iki rükət namaz qılar, Allah onun deyir, günahını silər, günahını bağışlayar, kiçik günahlara. Amma böyük günahlara gəldikdə isə, böyük günahlar üçün nədir? Xüsusi tövbə lazımdır. Xüsusi tövbə lazımdır. Və idə urifə inqisamu zunub ilə hədihil aqsam və deyir, günahın da deyir, bu cür qisimlərə bölündüyünü deyir, artıq biz bildikdən sonra, bilinəndən sonra urifə ənnəhu leysə kullu mən asallah kəfar və artıq bilinir ki, hər Allaha asilik edən küfr etmiş olmur. Artıq biz bildik ki, günahlar qisimlərə ayrılır. Bəzi günahlar insanı dindən çıxarır. Bəzi günahlar böyük günahlardır. Çox təhlükəlidir, amma dindən çıxartmır. Tövbə etmək lazımdır günahlara. Bəziləri də var ki, kiçik günahlardır. Salih əməllərlə həmən kiçik günahlar da bağışlanır, silinir. Amma bunda da yəni səhlənkarlıq etmək olmaz. Çünki o kiçik günahlar da yığılır, böyük olur. Yəni ki, biz bununla nə bildik? Günahların dərəcələrinin olmasını bildik. Fərqli-fərqli olmasını bildik. Və artıq buradan da bəlli olur ki, hər günah işləyən küfr etmiş olmur. Hər günah işləyən, Allaha qarşı asilik edən küfr etmir.
Bel el aslul islam ve in asl abd. Yani onun İslam'da olması, onun dininin kalması əsildir. Hatta deyir o, asilik etsə belə. Yani insan asilik etsə belə, əsil nədir? Onun İslam'da olmasıdır. Hatta yaquma delilu alə ənnə fi'ləhu küfür. Hatta onun fiilinin etdiyi o işin küfür olmasına açıq aydın dəlil olana qədər. Eğer açıq aydın dəlil yoxdursa, onun əməlini biz küfür adlandıra bilmərik. Küfür adlandırmaq üçün mütləq açıq aydın dəlil olmalıdır. Və alə ənnəhu bihəzəl fiil kafir. Və həmçinin açıq aydın dəlil olmalıdır ki, o feili də görən kafir olur. Yoxsa nə deyir? Əks təqdirdə biz heç kimi, yəni deyə bilmərik ki, bu əməl küfürdür, bu əmələ görə insan kafir olur. Hətta o əməl küfür olsa belə, sahibi kafir olsa belə ümumi, biz daha öncə də keçdik ki, yəni yenə də müəyyən bir şəxsi biz ona görə təkfir etmirik, şərtlər və maneələrə baxılır. Şərtlər və maniyelere baxırıq ki, görək, şərtlər yerindədir mi, maniyeler var mı, yoxsa yox mu? Eğer maniye varsa, yenə də təkfir olunmur. Şərtlər yerinə yetirilməyibsə, yenə də təkfir olunmur. Bu haqda keçən dərslərimizdə biz götürmüşdük. Və Allah'ın izniyle bununla kifayətlənirik. Uca Allah'tan dilərəm ki, bizlərə eşidib faydalanadı etsin. Və subhanəkə Allahım bihəmdik. Əşhədu ən la ilahə illə ənd. Əstəğfirükə və ətubu ileyk.